Manav müəllimin niyə uzaqlaşdınız? Bir o suala cavab verin və salam. Nə yordu sizi, nə bezdirdi? Manav müəllimlə ona görə uzaqlaşdım ki, əbədi heç nə yoxdur. Yəni ki, insan bir müddət işləyir. Bəs yazıq Manav müəllim nələr elədi sizi? Niyə o adamın burnundan gələr axı? Yox, burnundan gələr, onda gələr ki, onu itirəsə, mən itirmirəm ki. İtirdiniz axı rəhmətliyin qızı. Niyə? İtirdiniz, nətər yox. Niyə itirdim? Bax, indi zahar, gör nə deyirəm. Mən Manav müəllimi həmişə hörmətini saxlayıram. Mikrofona, dey, görəm nə. Dey, yaxşı. Deyirəm ki, Manav da oradan çox. Elə demədin. Oxuyub pulunu verib də, deyirsən. Yox da, yəni, deyirsən itirdin. Sevinci biz çoxdan tanıyırıq. Bizim bir məktəb Sevil xanımı. Biz bir məktəbdə oxumuşuq. Adını bir-bir deyir, çoxdan tanıyırıq. Yox. Heç adını tanıyırıq. Yox, yox. Sevil, Sevinc, Sevda. Yəni, bunlar adlar bir-birinə uyğun gəldiyinə ümumiyyəcə olur. Bir görsən ki, məsələn, bunların hamısı elə Seva deyirlər. Manav müəllim nə almışdı sizə ən bahalı? Ən bahalı Manav müəllim? Aha. Bu nə sualdır? Mən onu deyə bilmərəm. Nə alıb? Mikrofona. Sən elə dəryasan. De. De mikrofona. Yox, qoy. Heç nə almayıb da, yəni oxuyub yanda oxuyan qız kimi. Bax, mən bir söz deyim sizə. Yəni, sizə çoxun xəbəri yoxdur, no? Bax, mən bir söz deyim sizə. Manav müəllim ürəkli oğlandı.